bilirsiniz də, treningimiz buradaydı. Çox zalda bir istiham yaşanırdı ki, Burcu hanımla Şəhla hanım keçirdirdi o treningi. Mən fürsətdən istifadə edib hər iki spikerə təşəkkür bildirmək istəyirəm. Burcu hanım buradadır. Burcu hanım sizə böyük bir minnətdarlığımı bildirmək istəyirəm. Həqiqətən də gözəl bir trening idi. Hamımız da özümüzə nəyisə götürdük, çünki o qədər maraqlı və emosiyalı idi. Ona görə sizə təşəkkür edirəm. Mən bilirəm, demək istəyirəm ki, bizim Faberlik Akademiyası treningləri davam edir. Növbəti görüşümüz martın 17-si olacaq. O da Faberlik İmkanları adlı trening olacaq. Azadova Gülşəndə, Məmmədova Leyla aparacaqlar. O, mən hamınızı dəvət edirəm bu treningə. Həqiqətən də bilirsiniz, yeni spikim vardır deyər, yeni fikirlər səslənir. Daima eşitdiyimizi də yenidən eşidirik, yenidən nəyisə bir hərəkət etmək istəyirik. Odur ki, buyurun, gəlin. Aksiya haqqında mən danışmışdım, bir daha da deyim. Tostoran bitdi, bitənlər üçün artıq 4-cü kataloqdan etibarən 11-ci kataloqa qədər şəxsi 100 bal yerləşdirən hər bir məsləhətçi həmin bu multi-aşbaz alətini əldə edə biləcəklər. Multi-aşbaz nədir? Sizcə nədir? Həsr biznesinin qanunlarının şeyini olur. Gözdür. Həsr biznesinin. Multi-markadır yani. Var multi-pişirici. Multi-marka kızdırırsa. Yok, ete multi-ede mikrofonu olsun. Multivarka da pişirirsen. Multivarka pişirirsen. Pişirir o da. Komanda verirsen, ama bu olmaz değil. Ben bir defa şirketten multivarka kazanmışam. He. Recruiting'de. Güzel eşya. Güzel çok keşen. Ama o değil. Bu sizin aşbazınızdır. Bu ondan da mükemmeldir. Yani bu smarttır. Bu ancak ben geçen defa kaydettiğim gibi bir tane paltar tikilir. Daha her şey eleyir. Bak bu alet her şey eleyir. Xore pişirir, dolmalar pişirir. Bu başta ben Müsal'la tam razıyam ki, əsr biznesmen hanımlar için, məntəqələrdə vaxtları keçənlər için, o bakın tədbirdən tez yoldaşın gələcək xore pişirmək için lazım deyil. Bir tane buradan öz iPhone'ımızdan İdare edəcəksiniz, özü başlayacaq pişirməyə. Gələndə həmişə evinizdə... Hətta Wi-Fi ilə işləyir. Aa, nə gözəl. Nə Wi-Fi, nə Bluetooth, hər şey. Haa, super. Flash kart yeri də var, görəsən. Deməli, grill də eləyir, dolma da pişirir, fırranı qarışdırır. Super. Xeyr, eləmir, düzdür. Bu hər şeyi özü eləyir. Bir işimdə qoyursam, deyirəm, üstə bir tək paltar tiklər. Onu da inanıram ki, bir alət olar ki, onu da eləyər. Yəni, evinizin tozunu təmizləyin, əzi pişir. Bəli, bir də ki, istəyirəm, bak, sizdə deyəcəklər, bu tip pişir. Bir daha sualım var. Davay. Dolmanı özü də tükür. Yox, dolmanı. 200 bal eləyənlərə xüsusi alət verəcək, oturiyyət ki, var. O eləyəcək, çift eləyəcək. Dolmanı eləyəcək. Ərişdə kəsəcək. Sağlam qidadır da, yaxsın. Mən nəyə görə sizlərə bunu uğulayıram? Çünki sizlər kimlərə ki təklif eləyəcəksiniz, dərhal istər-istəməz multi-pişirici ilə paralel aparacaq. Bu multi-pişirici deyil, bu sizin multi-aşbazınızdır. Yəni, bu sadəcə elə belə qoydun, sonra açdın, qarışdırdın, duzunu tökdün, pişirdin, yox, elə deyil. Bu özü hər şey sizin yerinizə eləyir. Daha artıq fikirləşməyəcəyiz, basa reklam gedib, gedib soğanını qarışdırır. Yox da elə şey, özü hansını eləyəcək? Özü yapsız. Özü də tamamilə doğrudur, təşəkkür edirəm əmələm. Yapsız pişirə bilərsiniz. Tam sağlam, Müsal demiş. Daha artıq da incələcəksiniz, sizdə mənə qeyb olacaq. Bu əsr sağlam qıdadır, kim ki çökərmək istəyir. Sağlam qıda və mən deyilmək istəyirəm ki, bizim pişirici ilə sizləri müqayisə edəndə siz o insanlara sadəcə olaraq qiymətini təqdim edə bilərsiniz. Bunun qiyməti, hər məsləhətçi qiyməti 699 manatdır. Amma satış qiyməti, kataloq qiyməti 870 manatdır.